Son araşdırmalara görə Azərbaycanda 20% insan öz inanclarına görə bank xidmətlərindən istifadə etmir. Bank xidmətlərindən istifadə etməməyin səbəblərindən biri də faizli kreditlər və bu kreditlərdən istifadə şərtləridir. Son zamanlar Azərbaycanda İslam bankçılığının tətbiqi perspektivləri müzakirə obyektlərindən birinə çevrilib. Bugün biz bu mövzunu Birgə İnvestisiya şirkətinin layihələr üzrə baş meneceri Elnur Quliyevlə müzakirə edəcəyik. Elnur müəllim, bizim ölkədə bir İslam bankçılığın perspektivləri necə dəyərləndirirsiniz? İlk növbədə onu qeyd edeyim ki, həqiqətən də illər keçdikcə də son zamanlar, son 3 ildə İslam maliyyələşməsi modelinə maraq çox getdikcə artmaqdadır. Həmçinin nəzərə alaraq ki, Azərbaycanda müəyyən segment sahibkarlar var ki, sırf dini etiqad səbəbindən bank kreditlərinə müraciət eləmirlər. Çünki şəriətimizə görə faiz haramdır və bu sahibkarlar da bu səbəbdən də bizneslərini genişləndirmirlər və nəticə itibarilə gələcəkdə həmin biznesin genişlənməsində qarşısını alır. Bu səbəbdən də zaman keçdikcə bu tip maliyyələşmə mexanizmində oradan da ehtiyac yaranır və hətta xarici investorlar da var ki, Azərbaycanda bu tür maliyyələşməni həyata keçirmək istəyirlər. Tendensiya artmaq üzrədir, sahibkarlarda da buna böyük maraq var. Bəs Birgə Invest nə təklif edir sahibkarlara bu mövzuda, bu sahədə? Birgə Invest investisiya şirkəti kiçik orta biznesin inkişaf agentliyi tərəfindən təsis olmuşdur. Əsas məqsəd mikro, kiçik və orta sahibkarlar subyektlərinə alternativ maliyyə resurslarına çıxışı təmin etməkdir. Hı-hı. Yəni, adətən bizdə maliyyələşmə mexanizmi deyəndə ancaq bank kreditləri adamın ağına gəlir. Hı-hı. Və biz bu mexanizmi yaratmaqla alternativ, yəni bank yox, digər maliyyələşmə mexanizmi kimi və İslam maliyyələşmə prinsiplərinə yaxın bir mexanizm yaratdıq. Hı-hı. Və əsas məqsəd burada bu tip həm ölkədə maliyyə resursunun çıxışını alternativ mənbə kimi yaratmaq, həm də bu dini etiqad səbəbindən maliyyələşməyə ehtiyac olan sahibkarların da öz tələblərini yerinə yetirməkdir. Bəs maraq necədir hazırda? Sahibkarlarda bu cür maliyyələşmə mexanizmindən marağın artması ondan əlbəttir ki, onlar bizneslərində faiz ödəmək ehtiyacı olmur artıq bundan sonra, çünki şəriətimizə görə faiz haramdır. Onlar da bunu bizneslərində istifadə etmək istəmirlər. Əsas maraq bundadır. İkinci də sahibkarlar alternativ bir maliyyə resursuna çıxış edirlər ki, bu da ona stimulaşdırır ki, onlar aylıq ödəniş ödəməsinlər, ancaq biznesdə şərikliyi prinsipindən. Bu da ki, İslam maliyyə prinsipinin əsas şərtlərindən biridir ki, burada ortaqlıq məsələsi var, burada zərər və mənfəətin bölüşməsi məsələsi var. Sırf bu səbəbdən sahibkarın buna marağı artır. Bəs sizin şərtlər nədir? Siz hansı şərtlərlə sahibkarlarla əməkdaşlıq edirsiniz? Birgə Investisiyanın əsas maliyyələşmə şərtləri ondan ibarətdir ki, biz layihənin 70%-ə qədərini maliyyələşdiririk. Və lazım gələrsə, biz layihə üzrə 40%-ində faizsiz borc kimi təqdim edə bilirik. İkinci məsələ, biz həm mənfəət və zərərə şərik oluruq və üçüncü əsas prinsiplərdən biri də bizdə sırf maksimum 5 il ərzində biznesdən çıxış strategiyamız var. Yəni sahibkar əmin olur ki, biznes başlayan yandan 5 il ərzində bütün olaraq, tam olaraq biznesə sahib olacaq. Yəni, bizim sahibkara qoyduğumuz əsas da 3 səbəb var ki, bunlardan biri biznes planının təqdim olması layihənin bağlı. İkinci, layihənin idarə etməsini peşəkar komanda ilə təmin həyata keçirilməsidir. Bu, o deməkdir ki, sahibkar idarə etmədə ixtisaslı kadrlar istifadə edəcək və maliyyə hesabatlığının şəffaf olmasını təmin etməlidir. Üçüncü də investisiyanın 30%-ni, ilkin 30%-ni sahibkar tərəfindən ödənməlidir. Aha. Bəs indi hazırda əməkdaşlıq etdiyiniz şirkətlər var. Bax bu mövzuda, yəni bu indi hazırda sizdən maliyyələşən neçə sahibkar var və o sahibkarlar hansı sahələrdə fəaliyyət göstərirlər? Ümumiyyətlə, Birgə Invest tərəfindən əsasən 4 layihə həyata keçirilmişdir. Bunlardan ikisi Qobo Park yaşayış mərkəzindədir, Qaradağ rayonunda yerləşir. Çünki orada da əsas yaşayanlar məcburi köçkünlərdir və hətta orada işləyənlərin 90%-i də orada yaşayan məcburi köçkünlərdir. Layihə üzrə hazırda orada 150 nəfərdən artıq işçi işləyir və onların da 90%-i ilk dəfə iş yeri orada olan işçilərdir ki, onlar dərzilik sənəti öyrəniblər, paketləmə sənəti öyrəniblər və ilk dəfə iş yeri orada olan işçilərdir. Bəs inkişaf eləmək fikriniz var. Yəni, indi dediniz ki, Bakıda olan sahibkarları maliyyələşdirmisiniz. Regionlarda necə sahibkarlara təklif edirsiniz, yoxsa yalnız Bakı ilə məhdudlaşıb sizin fəaliyyətiniz? Deməli, Birgə Universitetin maliyyələşdirdiyi 4 layihədən ikisi işğal olunmuş ərazilərimizdə yerləşir. Bunlardan biri Zəngilan Ağlıq kəndində, ikincisi isə Cəbrayıl rayonunun Cocuq Mərcanlı ərazisində yerləşir. Biri tekstillə bağlı sahədir, istehsal sahəsidir. Biri də
də suvenir istehsalından bağlı fabrikdir. Bəs necə düşünürsünüz ki, bizim Azərbaycanda İslam bankçılığına mane olan əsas səbəblər hansılardır? Deməli, İslam bankçılığına mane olan əsas səbəblər iki fundamental səbəb var. Birinci, hüquqi müstəvidədir, çünki qanunvericilik tərəfindən təmin olunmalıdır. Burada banklar haqqında qanun dəyişir olmalıdır ki, ənəvi bankçılıqdan paralel olaraq da İslam bankçılığı modelində inkişaf eləsin. İkinci, məsələ də çıxış sahibkarla bağlıdır. Bu, sahibkarlıq sistemi şəffaf olmasıdır və Azərbaycan sahibkarının şərikli və ortaqlıq prinsiplərinin əsasında işləməyə hazır olması. Yəni, adətən psixoloji olaraq buna hazır deyillər. Yəni, bu bir mədəniyyəti formalaşdırmaq üçün müəyyən zaman lazım olur. Bəzi sahibkarlarımız bunu, belə deyək, yaxşı da qarşılamırlar. Adətən Azərbaycanda şərikli prinsipi ancaq yaxın qohumlar və dostlar arasında olur. Digər maliyyət təşkilatları və qurumları tərəfindən ortaq şəkildə şirkət işlətməyə adətən Azərbaycan sahibkarlar hələ hazır deyillər, psixoloji olaraq hazır deyillər. Nur müəllim, bəs Azərbaycanda hazırda fəaliyyət göstərən banklar İslam bankçılığına inteqrasiya edə biləcəklər, yoxsa bu çətin bir proses olacaq onlar üçün? Əslində onu qeyd edeyim ki, elə də çətin proses deyil. Hüquqi müstəvidə buna qiymət verilsə, qanunvericilik bazası işləyəm hazırlasa, mən burada deyirəm həmçinin banklar haqqında qanun, sığorta haqqında qanun, mülki məcəllədə ola bilsin dəyişiklikler olsun, vergi məcəlləsində dəyişiklik olsun. Bu qanunlarda müəyyən qanunvericilik bazı işləndikdən sonra inteqrasiya prosesi elə də çətin olmayacaq. Əsas məsələ ondadır ki, müəyyənləşdirmək lazımdır ki, modeli olaraq ayrıca bir bank modeli işlənməlidir bundan bağlı, yoxsa hazırki banklar hər hansı bir filialda bir pəncərə formasında bu İslam bankçılığı maliyyələşməsi prinsipi əsasında bu xidməti təqdim edə bilsinlər. Aha, deməli sığorta haqqında qanunda da dəyişikliklər olmalıdır ki, bu İslam bankçılığı Azərbaycanda inkişaf edə bilsin. Bəli, əslində yəni bu İslam bankçılığı modelini inkişaf etdirmək üçün bu kompleks şəkildə yanaşılmalıdır. Bir qanunverici dəyişilməklə digər qanunvericidə boşluq yaranmaması üçün bu kompleks formada yanaşma olmalıdır və dəyişilmə də bu istiqamətdə aparılmalıdır ki, necə ki qonşu ölkəmizdə Türkiyədə bu artıq həyata keçirilibdir. Biz o modeldən istifadə edib milli qanunvericilik modelini hazırlaya bilərik. Bizdə bəzi sahibkarlar eyni ilə insanlar elə hesab edir ki, əgər burada İslam bankçılığı olacaqsa, faiz yoxdursa, faiz yoxdur və bu faizin olmamağı həm də onları xərcdən yaxud bu əvəzsizlik prinsipinə gətirib çıxaracaq. Yəni, bunlar götürdükləri maliyyənin əvəzində heç bir faiz ödəmədikləri kimi heç bir əvəz də ödəməyəcəklər. Bu həqiqətən belədir, yoxsa belə deyil İslam bankçılığının mahiyyəti? Azərbaycan sahibkarlıq İslam maliyyələşmə modelinə həddən artıq maraq göstərir. Amma bir faktor var ki, burada İslam maliyyələşməsinin inkişafı üçün ilk növbədə biznesin şəffaflığı təmin olunması vacibdir. İnvestor üçün, investisiya bankları üçün bu sahədə. İkinci, sahibkarlar öz marjaları ilə bölüşmək istəmirlər Azərbaycanda. Çünki İslam maliyyələşməsi prinsipində, əsas prinsipindən biri mənfəət və zərərə şərik olmaqdır. Sahibkarlar zərərə şərik olmağı qəbul edirlər, amma marjaların bölüşmək də çətinlik çəkilir. Çünki yüksək marjalı bizneslərdə sahibkarın gəlib İslam maliyyələşməsi modelinə istifadə edilməsi onun daha çox mənfəətinin bölüşməsi deməkdir. Amma adətən elə adamlar gedib adi banklardan götürürlər 18-20% ilə krediti götürüb qaytarırlar. Halbuki ta ki marjası 100% isə bu bankdan rahatçılıqla 18-20% götürüb cəmi 20%-ni bölüşə bilər. Amma İslam maliyyələşmə prinsipində isə bu mənfəətin 50%-ni vermək deməkdir. Buna da sahibkarların bir çoxu getmək istəmirlər könüllü olaraq. Demək ki, o fikir səhvdir ki, əgər İslam bankçılığından istifadə edib hər hansı bir maliyyə əldə edəcəksənsə, əvəzsiz olmayacaq bu. İslam maliyyələşməsi modeli əslində sahibkarın hüququnu daha çox qoruyur və gələcəkdə risklərin bölünməsində özünü göstərir. Çünki hətta bununla bağlı dövlətin də marağı var ki, biznes o halda şəffaf olur, hətta qeyri-istabillik dövründə belə də şirkətlər doğrudan əziyyət çəkmirlər. Çünki bununla sahibkarla paralel də gələcəkdə yaranabilə hər hansı bir force majeure halında investisiya bankları da sahibkarla o zərəri bölüşməyə hazırdılar. Yəni, əslində, dövlət daha maraqlıdır bu sistem inkişaf eləsin. Çünki İslam bankçılıq modelinin işləməsinin iki əsas prinsipi var. Birincisi, şəffaflıq olmalıdır. İkincisi, mənfəət zərərə onlar şərik olmalıdırlar. Əgər bu iki prinsip olmasa, bu mexanizm işləməyəcək.
Ümumiyyətlə, dünya praktikasında Səudiyyə Ərəbistan, Birləşmiş Ərəb Əmirlikləri və Malaziya modelləri daha çox yayılıbdır. Çünki bu ölkələrdə artıq bu sistem oturub və kifayət qədər də uğurla özünü göstərir, inkişaf etdirir. Və hətta ona deyərdim ki, nəinki İslam ölkələrində, hətta Avropa ölkələrində də İslam maliyyələşməsi modeli sadəcə o adda deyil, faizsiz bankçılıq modeli adında gedir və kifayət qədər uğurlu nəticələri var. Sadəcə bir fərq var ki, İslam maliyyələşmə modelində şəriət prinsipləri ortaya çıxır. Yəni, onlar şəriətə görə, məsələn, spiritli içkilərdir, tütün məhsullarının istehsalla bağlı layihələrə investisiya edilmir. Amma onlar, ona bax, onlarda bu prinsiplər yoxdur. Orada sadəcə şəriklik prinsipi. Yəni, siz gələcəkdə ailədən olduğumuz gəlirlərlə bölüşməlisiniz və gələcəkdə olmuş zərərlə də biz, tutaq ki, investisiya bankı onu bölüşür. İndi hazırda Bilgə Invest də İslam bankçılığı kimi spiritli içkilərin yaxud başqa məmulatların, haram sayılan məmulatların istehsalına maliyyə alınmır? Bəli, sırf İslam maliyyələşməsi modelinə uyğun olaraq İslamda şəriətdən kənarda olan layihələrin maliyyələşməsinə həyata keçirilmir. Sırf eyni model olaraq gedir. Sadəcə Azərbaycanda bununla bağlı yenidən əsas məsələ ondadır ki, biznes şəffaf olsun və sahibkar gələcəkdə marjası ilə bölüşməyə hazır olsun. Adətən zərərə bölüşməyə hazırdırlar, amma mənfəətlə bölüşməyə hazır deyirlər. Onlar, məsələn, marjası yüksək olan sahibkarlar adətən bank kreditlərinə müraciət edirlər. Sadəcə burada da bu prinsip var ki, yəni İslam bankının prinsipi tələb edir ki, siz mənfəətlə də bölüşməyə hazır olmalısınız. Elnur müəllim, bəs bu Bilgə Investin sahibkarlarla işləməyində sahibkarlar üçün hansı üstün imkanlar verilir sahibkara? Sahibkarın Bilgə Investlə Bilgə maliyyələşməsinin əsas üsulundan ibarətdir ki, sahibkar heç bir faiz ödəmir, aylıq ödənişləri yoxdur, maksimum 3 il ərzində ödənişləri həyata keçirilə bilər. İkinci, sahibkar sadəcə layihənin 30%-ini ödəməklə bizlə layihəsini həyata keçirə bilir. Üçüncü, ən əsas da sahibkar bilir ki, o ən azı 3-5 ildən sonra bütün biznesə özü sahib olacaq. Yəni, bizim layihədən çıxış strategiyamız var. Müəttəbdə nasıl olmayaraq, maksimum 5 ildən sonra biz layihədən çıxırıq və sahibkar tam olaraq biznesə özü sahib olur. Çox sağ olun, minnətdaram. Sizə gəldiniz, bütün bunlara aydınlıq gətirdiniz.